Rusya'da 33 yaşlı Anton Şabanov adlı şəxs toydan bir il sonra onu tərk edən 29 yaşlı həyat yoldaşını geri qaytarmaq üçün cadugarın yanına gedib. Unikalor xəbər verir ki, Anton bununla da həyatının səhvini edib. Cadugar Antonun arvadını geri qaytarmasına görə cadu etdirməsini zarafata salıb. Bu zaman Anton cadugara hücum edib, onlar arasında əlbayağı dava düşüb. Nəticədə cadugar balta ilə Antonun başını kəsib. Daha sonra qadın izi itirmək üçün Antonun cəsədini meşəlik əraziyə atıb. Çox keçməyib ki, Şabanovun cəsədi tapılıb. Polis araşdırmalar nəticəsində cadugarı saxlayıb. Faktla bağlı araşdırmalar aparılır.